Hər vaxtınız xeyir. Amerikanın səsinin efirində Bayram İskəndərovdur. Günün əsas xəbərləri. ABŞ prezidenti Donald Trump Kenosha şəhərini ziyarət edir. Tofiq Yaqublu azlığa başladığını elan etdi. Teymur Həzinin Amerikanın səsinə müsahibəsi. İndi isə daha ətraflı. Çərşənbə axşamı ABŞ prezidenti Donald Trump yığıncaqların baş verdiyi Kenosha şəhərini ziyarət edib. O şəhərin dağılan hissələrinə baş çəkərək hüquq mühafizə orqanları ilə görüşüb. Trump hüquq mühafizə orqanlarının zabitləri ilə görüşü zamanı deyib ki, zorakılığı yatırmaq üçün siz qətiyyətli və sərt olmalısınız. Siz güclü olmalısınız və insanları həbs etməyə hazır olmalısınız. Daha sonra hüquq mühafizə orqanları ilə müzakirələr zamanı Trump, burada anarxistlər, talantlar və ixtişaslar var. Burada hər cür insan var, təşkilatçılar var deyib. Trump'la noyabr ayında keçiriləcək prezident seçkisindən onun rəqibi olacaq demokratlardan Joe Biden arasında kimin ölkəni daha təhlükəsiz edəcəyinə dair siyasi mübahisə gedir. Trump ehtiyatsız, ifrat solçu siyasətçilərə hücum edərək biz hüquq mühafizə orqanlarına daha çox dəstək verməliyik deyib. O həmçinin deyib ki, Kenosha'da zorakı cinayətkarlar azı 25 biznesi dağıdıb və ya zərər verib. İctimai binaları yandırıblar və polis zabitlərinə kərpiclər atıblar. Polis zabitləri isə buna göz yummayacaq. Trump 100 min sakini olan Kenosha şəhər meri və Wisconsin qubernatoru Tony Evers'in etirazlarına rəğmən şəhəri ziyarət edib. Polis Blake'in avqustun 23-də güllələnməsi ilə bağlı istintaqın davam etdiyini bildirib və buna görə Trumpın ziyarətinin hələ tez olduğunu deyib. Blake'in ailə üzvləri onun qismən iflic vəziyyətində olduğunu bildirir. Bundan əlavə Blake'in polis tərəfindən vurulmasından sonra şəhərdə baş verən etirazlar zamanı iki etirazçının öldürülməsi və digərinin yaralanması ilə bağlı istintaq aparır. Polis bununla əlaqədar Kenosha bizneslərini etirazlardan qoruduğunu iddia edən yeniyetməni həbs edib. Demokrat Evers Kenosha ştatın Milli Qvardiya qoşunlarını göndərib və daha sonra Ağ Evin əraziyə daha çox federal hüquq mühafizə zabitlərinin göndərilməsi təklifini qəbul edib. Trump səfəri zamanı Blake'in ailə üzvləri ilə görüşməyib, lakin bir neçə dəfə ailənin keşişi ilə söhbət etdiyini vurğulayıb. Sentyabrın 2-sində Tofiq Yaqublunun növbəti məhkəmə prosesi keçirilib. Tofiq Yaqublu həbsinə və ədalətsiz mühakiməsinə etiraz olaraq məhkəmə zalında azlıq aksiyasına başladığını elan edib. Tofiq Yaqublunun qızı Nigar Həzi qeyd edib ki, Tofiq Yaqublu məhkəmə heyətinin diqqətinə çatdırıb ki, qələbəyə dək azlığı davam etdirəcək. Tofiq Yaqublu dönə-dönə deyir, necə olur ki, siz bütün şahidləri həmin kameralara baxıb, həmin görüntülərdə müəyyən elədiyiniz halda Tofiq Yaqublunun həmin görüntülərini siz yaymırsınız. Əmin olun, Tofiq Yaqublu cinayətkar olsaydı, indi bütün ASTV-lər Tofiq Yaqublunu göstərirdi. Bütün kanallar bütün günü Tofiq Yaqublunu söymüşdülər. Buna əmin olun. Çünki burada əsl cinayətkar İlham Əliyevdir, diktatordur. Burada bütün quldurluğun başında İlham Əliyev durur. Tofiq Yaqublu barədə hökmün oxunması sentyabrın 3-ünə dək təxirə salınıb. Nigar Həzi atasının sağlamlığına görə hakimiyyətin məsuliyyət daşıdığını bildirib. Tofiq Yaqublu qəhrəmandır. Atamla qürur duyuram, fəxr eləyirəm. Mən çox şanslı övladam ki, o mənim atamdır. Əgər mənim atama bir şey olsa, bugündən acıq aksiyasına başlayır da bilirsiniz ki, o oktyabr hadisələrində işgəncə görüb, ondan sonra əməliyyat olunub və fiziki olaraq çox zəif düşüb və bu 5 ay müddətində siz görmüşsünüz, amma bu 5 ay müddətində kifayət qədər zəifliyib və fiziki olaraq və bugündən o acıq elan edir. Buradan deyirəm İlham Əliyev, mənim atama bir şey olsa, onun səhhətində bir şey olsa, buna görə sən yox, bütün ailən, qurduğun bütün bu sistem, Mehdiyevlərdən tutmuş aşağı Cəbrayovlara qədər hamınız buna görə cavab verəcəksiniz. Hamınız və o gün uzaqda deyil, elə bilməyin ki, qaça biləcəksiniz. Belarusiyadan örnək götürün, heç bir diktator axıra qədər gedə bilmir və getməyir. Məhkəmədən sonra bir qrup ictimai fəal etiraz olaraq yürüyüş keçirib. Ekofront təşəbbüs qrupu Binəqədi gölündə təmizlik işləri aparıb. Balıqçılar deyir ki, göl 80-ci illərdən tanışdır və elə o zamandan bura gələnlər gölün ətrafını zibilləyir. Bura Binəqədi kəndində yerləşən Binəqədi gölü adlanan ərazidir. Həm yerli sakinlər, həm də paytaxtın digər yerlərindən olan insanlar buraya balıq tutmağa gəlirlər. Balıqçı Musa İbrahimoğlu deyir ki, o burayla ötən əsrin 80-ci illərindən tanışdır və o zamanlardan bu günə qədər bura gələnlər gölün ətrafını zibilləyirlər. Elə buna görə də o və gölün kirlənməsinə laqeyd yanaşmayan bir neçə digər balıqçı dostları Facebook sosial şəbəkəsində təbiəti mühafizə təşəbbüslərindən olan Ekofrontun səhifəsinə yardım üçün müraciət ediblər. Mən
məsuliyyətsiz balıqçılar. Zibli atırlar bura, gedirlər. Bu da təbiəti çirkləndirmək deməkdir, amma belə yaranmaz. Belə biz həmişə davamlı görsən xırda para təmizləyirik. Amma da bir nəfərindən alınmır da gərək burada. Kömək lazımdır. Təşəldən də səs çıxmır. Ekofront təşəbbüs qrupunun təsisçisi Cavid Qara deyir ki, göldə uzun zamandır dərin təmizlik işləri aparılmayıb. Ekofront ekoaktivist qrup olaraq son zamanlar təmizlik aksiyaları etməyə qərar verdik və ilk bir neçə aksiyanı artıq etmişik. Hal-hazırda Binəqədi kəndi yaxınlığında bir gölün ətrafında təmizlik aksiyası edirik. Buradakı balıqçılardan bir neçə nəfər bizlə əlaqə saxladı. Və dedilər ki, biz burada təmizlik aksiyası eləmək istəyirik, siz də bizə kömək eləsəz, yaxşı olar, biz də dedik, gələk eləyək. Belə sabahsı gün, bugün gəldik. Onlar aksiyanın tamamında ərazidə zibil üçün yer ayırmağı planlayır. Cavid Qarı həm də qeyd edir ki, zibilləri daşımaqda Binəqədi kənd bələdiyyəsi onlara dəstək olacaq. Hazırlıqlı gəlmişik, meşoklarımız, əlcəklərimiz və burada iki yerdə zibil çəpərləri düzəldirdik ki, oraya atsınlar, sonradan oranı götürmək daha rahat olacaq. Qurutmaq istəyirlər gölü, bir tərəfdən başlayıqla qurutmağa. İndi onların planları nə qədərdir, dəqiq bilmirik, nə qədər qurutmaq. Amma əsas odur, yəni ki, belə bir başlayıqla qurutmağa. Və qarşısına ola bilsə, yaralı olacaq. Və bu göl əslində, yəni, belə natəmiz görünsə də, göldə yetərincə balıq ehtiyatı var və quş ehtiyatları da var. Hətta yerli balıqçıların dediyinə görə səhər süb tezdən gələndə burada çox nadir quş növü var. Sultan toyuğu deyilən qırmızı kitab növü var. O quşu görmək olur. Çox gözəl bir quşdur. Yəni, onu bir-iki dəfə görmüşəm belə qalmışdıqlarda. Yəni, buranı qorusaq, buranın ornitoloji potensialı da arta bilər. Yəni, indi köç vaxtı deyil, köç vaxtı olanda daha çox quş olur burada. İndi pay, bir-iki aydan sonra yavaş-yavaş köç quşları qayıdacaq. Onda yenidən gəlib baxmaq olar. Təmizlik aksiyasının təşkilatçıları ərazini tam təmizləyənə dək aksiyaları davam etdirməyi planlayırlar. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini Seymur Həzi Amerikan səsinə müsahibəsində Azərbaycandakı son həbslər və müxalifətə olan təzyiqlərdən danışır. Seymur bəy, son həbslər nəticəsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının neçə fəal məsuliyyətə cəlb edilib? Bu hadisələr partiyanızın fəaliyyətinə hansı təsirlər edib? Təşəkkür edirəm dəvət üçün və əlbəttə ki, bütün cəmiyyət üçün və Xalq Cəbhəsi üçün çox mühüm mövzudur bu. Azərbaycan Xalq Cəbhəsi Partiyasının 40-a yaxın fəalı həm cinayət, həm də inzibati məsuliyyətə cəlb olunub və 17 nəfər partiya üzvü son hadisələrlə bağlı cinayət məsuliyyətinə cəlb edilib. Təbii ki, bunlar əsasızdır və qondarmadır. Ancaq biz düşünürük ki, hökumət bununla bağlı heç bir tutarlı açıqlama vermədi və hökumət bu səbəblərin səbəbini izah edə bilmədi. Təbii ki, bütün xalq qalxıb cəmiyyət olaraq Qarabağ məsələsində orduya, dövlətçiliyə dəstək verirdilər və Azərbaycan Xalq Cəbhəsində mövqeyi bundan ibarət idi ki, orduya və dövlətə dəstək verməlidir. Xalq Cəbhəsi sədrinin belə bir bəyanatı olmuşdu. Hökumətin addımları başa düşülən olmadı bizim tərəfimizdən. Əlbəttə ki, rəyasət heyətinin artıq 6 üzvü həbsdədir və bu partiyanın qərarlarını verməsində müəyyən bir təsirlər göstərib. Ancaq Xalq Cəbhəsi böyük təşkilatdır və öz fəaliyyətini demək olar ki, daima planla uyğun davam elətdirir. Bizim orduya, vətənə, dövlətə münasibətdə siyasətimiz təbii ki, dəyişməyib və eyni zamanda hökumətə münasibətdə siyasətimiz dəyişməyib. Biz dinç, demokratik və belə deyək, qanuni yollarla siyasi mübarizəmizi aparırıq. Ərazilərimizin işğal olması ilə bağlı yenə də dövlətin, ordunun yanındayıq, istənilən hər hansı bir təhlükə yaranarsa. Ancaq yenə də deyirəm ki, bütün bu proseslər təbii ki, partiyanın işinə müəyyən bir təsir göstərib. Və partiya bu rəyasət heyətinin bir neçəsini içindən çıxara bilən potensiala malikdir. Yəni, bu cür həbslər, hətta dəfələrlə çox olsa belə, partiyanın ümumi işini saxlaya bilməz. Sizcə həbslərin səbəbi nədir? Azərbaycan Xalq Cəbhəsi Partiyasının özünün müdafiəsi üçün hansı tədbirlər həyata keçirmək istəyir? Sözün açığı, mən partiyanın əsas, belə deyək, işini aparan şəxslərdən biri kimi bir səbəb görmürəm. Yəni, məntiqli və ağıllı bir səbəb görmürəm ki, bu həbslər olsun. Burada yeganə səbəb siyasi səbəbdir və hakimiyyət
hər fürsətdə Xalq Cəbhəsini əsas müxalifəti Milli Şuranı sıradan çıxartmaq istəyir və bu məsələndə çox təəssüflər olsun ki, bir fürsət bildi və düşünürəm ki, bu Xalq Cəbhəsindən daha çox cəmiyyətə vurulmuş bir zərbə oldu. Biz cəmiyyət özünü necə müdafiə eləyirsə, biz də o yolu təbii ki, tutmuşuq. Hüquqi yolundan hüquqlarımızı qorumağa çalışırıq. Eyni zamanda Xalq Cəbhəsində bu dəfə dəyən zərbə daha çox cəmiyyətə vurulan zərbə idi deyə cəmiyyətin özü də bizi tək qoymur və Azərbaycan xalqından kifayət qədər ciddi dəstək alırıq, mənəvi dəstək alırıq, təşkilatı dəstək alırıq, siyasi dəstək alırıq. Və bütün bunların hamısı bir cəmiyyətin özünün immunitetinin formalaşması prosesi kimi qiymətləndirirəm bunu və düşünürəm ki, hökumət bu məsələdə bir daha aydın və yenidən düşünməlidir ki, bu həbslər bizim cəmiyyətimizə, hökumətin özünə nə verdi və hökumət bundan nə qazandı, cəmiyyətlə münasibətlərində nələri əldə elədi və yaxud da nələri itirdi və nələr hakimiyyət üçün problemə çevrildi və hansı etimadsızlıqlar yarandı. Xüsusilə Qarabağ məsələsi kimi həssas bir məsələdə meydana çıxmış insanları, hökumətə dəstək verən insanları bu cür ittiham eləmək və tutmaq mənə gəlir ki, hakimiyyətin özü üçün də heç yaxşı olmadı və açıq demək lazımdır ki, çox pis oldu. Müsahibənin tam versiyasını Amerikanın səsi.org web saytımızdan izləyə bilərsiniz. Bugün dünyaya baxışda ses atıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov sizinlə sağollaşıram. Hələlik.